Türkiye'li aktör ve rejisör Levent Niş 64 yaşında vefat edib. Biqaz haber verir ki, bu haqda yakınları məlumat yayıb. Onlar bildiriblər ki, Levent xəstə olmayıb, qəfildən dünyasını dəyişib. Türkiye Mədəniyyət ve Turizm Nazirliyi yaydığı məlumatda Türk teatrının değerli simalarından olan Levent Niş'in vəfatına üzüldük. Ailəsinə ve sənət dostlarına başsağlığı veririk sözleri yer alıb.